Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Prezidenti Cahangir Əsgərov vəzifəsindən kənarlaşdırılması ilə bağlı məlumatlar yayılıb. Məlumatlarda iddia olunur ki, hazırda Azalda yoxlamalar aparılır və təhvil təslim prosesi gedir. Millət vəkili Aqil Abbas Azalın fəaliyyəti ilə bağlı düşüncələrini News24 Aza bölüşüb. O qeyd edib ki, Azalı Cahangir Əsgərovla bağlı xəbərlər yayılmamışdan öncə də həmişə tənqid edib. Azal monopoliyadır. Cahangir Əsgərov sanki özəl şirkət yaradıb. Dövlətdən dotasiya alıb istədiyini edir. Bunu tək mən yox, dövlət də görür. Buradan Tiflisə 1000 manata bilet olar, 600 kilometr yoldur. Bu qiymətləri kim qoyur? Azalın prezidenti Azərbaycan prezidentini qəbul etmir. Özü özünün prezidentidir. Bir ölkədə neçə prezident olar? Ölkənin bir prezidenti var. O da cənab prezident İlham Əliyev. Qalanları sədir, şef və ya müdür olmalıdır. Onu həmişə tənqid etmişəm. Amma gücümüz çatmır. Azalın prezidentidir. Pulu, qüdrəti var. Bizdən güclüdür.